Azərbaycan gənclər siyasətinin beynəlxalq əməkdaşlıq sahəsində də uğur qazanır. Bu siyasətin nəticəsi olaraq bir çox tədbirlər həyata keçirilir. Bakı şəhərində Türk Şurası Gənclər və İdman Nazirlərinin ikinci toplantısı, Yeni Nəsil Sərhədsiz Məsuliyyət adlı Azərbaycan-Rusiya gənclərinin 5-ci forumu keçirilib. Qəbələdə 13-cü Dünya Skaut Gənclər Forumu və Bakıda 41-ci Dünya Skaut Konfransı reallaşıb. Hər iki tədbirdə 166 ölkədən 1500-dən artıq skaut iştirak edib. Həm iştirakçı, həm də ölkə sayına görə tədbir Azərbaycan gənclər siyasəti tarixinin ən böyük beynəlxalq tədbiri hesab olunur. Azərbaycanın gənc dostlarının sıralarının genişləndirilməsi məqsədi ilə Albaniya, Bosniya-Hersegovina, İndoneziya, Yordaniya, Küveyt, Malaziya, Mərakeş, Misir, Özbəkistan, Pakistan, Qırğızistan, Qətər, Səudiyyə Ərəbistanı, Tacikistan və Türkiyə gəncləri arasında Mən Azərbaycan haqqında nə bilirəm mövzusunda esse yazı müsabiqəsi keçirilib və 67 qalibin Azərbaycana səfəri təşkil olunub. Gənclər paytaxtı Balakən rayonunda Mənim Ailəm Beynəlxalq Gənclər Festivalı, Xəmsə Milli İntellektual Oyununun 11-ci Respublika Çempionatı və bir sıra digər tədbirlər baş tutub. Təkcə 2017-ci il ərzində Gənclər və İdman Nazirliyinin dəstəyi və iştirakı ilə 141 tədbir və layihə həyata keçirilib. Onlardan 123-ü yerli, 18-i beynəlxalq əhəmiyyətli olub. Gənclər təşkilatlarının 109 layihəsi Gənclər və İdman Nazirliyi tərəfindən dəstəklənib. 261 gənc xarici ölkələrə ezam olunub. 2334 nəfər xarici gənc isə ölkəmizdə qəbul edilib.